hər yerdə və hər zaman biz Türkiyə ilə birlik. Türkiyənin bizim üzərimizdə haqqı ödənməz. Bunu biz bilməliyik. Bizim də Türkiyə üzərində haqqımız var. Kim deyib ki biz ancaq Türkiyədən alırıq? Sözü kəsməyə olmazsın. Qarabağ uğrunda gedən savaş, həm də Türkiyə uğrunda gedən savaş. Bəli. Qarabağın bəl. və Azərbaycanın da orada bir tövlük və suverenliyi uğrunda gedən məsələ, Türkiyənin suverenliyi və bütövlüyü uğrunda gedən müharibədir savaş. Azərbaycandan... Üzə istəyirəm onu da deyim çünki Qarabağ uğrunda şəhid olan Azərbaycan əsgəri, həm də Türkiyənin bütövlüyü və gələcəyi uğrunda şəhid olur. Azərbaycandan incikli var deyirlər bax bir hə. fəlsəfəsini dəstəkləyirik. Siz xeyr olun, yerə dəstəklə. Cam Azərbaycan deyirdi sizən hə. falan falan falan. Türkiye-də xoşa gəlməz və, əhval var. Yox, vardır. xoşa gələndir. Yox, mən sizlə də siz hər Ama demə xoşa gəlməz. xoşa gələndir. Bizim dostluğumuza və qardaşlığımıza xəlal gələn elementlərdir. Bəzən gəl. açıq təkrikə və açıq qarşıdurmaya keçən e, demə, polemikalar olur. İnternetdə. Sevinci. Məntiqalarda deyirəm, TikTok-larda demirəm. İnternetdə yazılan şərhlərə əlavə diqqət ver. Mən indi mən isə şərhləri Türk efirlər, Türkiyənin efirlərində Azərbaycan Bumono səslərə bütün var səsləndirirəm mən. Şəhər yazanlar kimlər? İşdən gəlib hirs deyib, metro basa-vas. İşdə rəhbərin e, o qədər də yumşaq desə, ağıllı olmayan əmrləri, maddi sıxıntılar, kreditlər, Azərbaycanlı olsa kredit olmayan vətəndaş yoxdur. Bütün dünyada da böyle. Ve gelir hirsini tökmeye bir yer aktar. Yok, trollar da var. Yok yani hamını Troll var. İndi yani var. Troll var. da pula göre işliyor. O da yine öz yaşamın təmini. olsun Allah onların da canını sağ Allah onları da saxlasın. Sözüm onda değil. O da bir özünde bir çörek pulu kazanır. Sözüm onda değil. Ve bu adam gelir hirsini tökmeye. Baxır, ah, sevinçle Elçin Aloğlu da. Elçinoğlu, xoşməgəlmən, saqqallar. Başlayır yazmağa. Allah canını sağ eləsən. Yazsın. Pəna olsun baş nazirdir. Hani qızıllar Elçibey sadqınıdır. Siz belələrdiz, belələrdiz. Mən həsrən də başını nəsa deyirə, xeyir yoxdur. O yenə yazacaq. Çünki o, içində agressiya var. Am onu tirajlamağa də ehtiyac yoxdur. Yoxdur. İndi gələn Türkiyə. Yo, ya, tirajlamıraq. Yatır. Tiraj... Mən hər birinə minnətdaram yazılanlara. Yenə deyirəm, Allah canların sağ eləsən. Bu mənə dəbindlik yaradır mı? Yox. Etikol mənbə tərbiyəsi sözləri burada niyədir? Yox, etikol deyil, onun sözləri. Mənə aid yox, mən elçibə varıram. O nə deməlidir? Pənahbəy, sizin bizantropik çıxışında olan konvergetiv fikirləriniz mənim psixoloji psikosomatik durumumla Mən bu terminləri çox yaxşı bilirəm. Bu konvergentiv fikirlər nədir? Psikosomatik o elə yazacaq. Elə yaz. Pənahbəy, qızım nar hardadır? Budur. Yəni gəlin bunu qoyaq kənara. Məsələ bilirsiniz, türk cəmiyyətində Azərbaycanla bağlı narazılıq çox gözəl bir şeydir. Çox gözəl. Siz bunu nədənsə mənfi qəbul edirsiniz. Mən bunu çox müsbət qəbul edirəm. Bu o deməkdir, qardaş Hı -hı. qardaşdan inciyir. Baxın, türk cəmiyyətində qabonun qoxma qab olmasın da. Qətiyəm. Qətiyəm. Qabon, qabo verdir müzakirə olunurmu? Yox. Azərbaycanlı incidir. Bizim babamız Fəzlullah Nəyimin bir risaləsi var bir qəsidəsidir. Ərəbcə deməyim, qoy da məsəllə necə dərinmə olum, öz dilimizdə deyirəm. Orda bir günləri bir e, Evanzəmbur adlı bir şəxsi edam edirmişlər. Hama gəlir, buna daş atır, rəcm elirmişlər. Daş atma imiş. Daş atır bir də bunun <coughs> zəndi az Yusif adver dostu olur. <coughs> bu gəlir, buna bir pambıq atır. Rəyə gəlmir daşatmağa. Pambığı boyuyur, çirkli elin atır pambığı. Bu pambıq buna dəyəndə bu ahın ailəsi göylərə Bülənd olur. Qazi yaxınlaşır, deyir, saxlayın. Bu boyda sənə daş atıldı deyir. Bu pambıq sənə dəyəndiyinə nailə çəkdindir. O daş atanlar mənim nəyimdir ki? Pambıq atan dostum və rəfiqimdir. Can parçamd. O məni incidir. Türkiyəndə bu incidir. Bizim medyada aşkar pro-İsrail meylləri, aşkar pro-Fələstin meylləri bu incidir. Həqiqətənə ha hakim olmayanlar Türkiyə geosiyasət dərsi keçirlər. Elə sizin studiyada mənim fikrimcə Türkiyə belə içir. A sən kimsən? Türkiyənin bir Ankaranın bir küçəsində dəfələrlən olubsun. Neçə beyin mərkəzləri var? Neçə strateji araşdırmalar mərkəzi var? Sizin fikrinizləcəcə Tabi Ərdoğan nə dediyini bilmir və yaxud da Türkiyə Xarici İşlər Naziri nə etdiyini bilmir. Bu bina tamamlıq kompleksini dəyərlə gələn bir şeydir. Balaca dövlətlərin hamısına məxsusdur. Xüsusilə balaca dövlətdə hər şey şuna siyasi ekspertlərə çıxımlar, bu günlər bundan danışırsa bax Malaya özə birinci gün e, siyasi münasibət sayır. Bununla işim yoxdur. Biz nə etməliyik? Seçimimizlə. 1. Biz daim Türkiyənin yanında olmuşuq. Türkiyənin haqqı bizim boynumuzdadır. Çox böyükdüsə, bizim də Türkiyə üzərində haqqımız yox, əstağfurullah. Biz də qardaşlıq borcunu layiqincə bir yetərincə yerin yetirmişik. Məsələ bax tarix faktlardan danış. Əminəm ki, Pənahpəy bunu bilmir. 1917-ci ildə İngilislərla fransızlar birləşərək Qüdsə hücum elirlər. Şərqi Qüdsün qapıların ağzında vurşdur 300 nəfər türk əskər olur. Onun 12-si azərbaycanlılardır. Onlar son damla qanına qədər vuruşurlar. Amma kima qarşı vurşurlar bilirsən Pənahpəy? Həmen hücuma keçən erməni leqionu idi. İngislərin tərkibindəki erməni legionudur. Və qüdsü işğal edən, qüdsün işğalıdır. İlk addımını atan ermənlər idi. Və indinin özündə də Beyrutda mən bəyyəx sözümü ona gətirdim. Beyrutda olan dörd erməni məhəlləsi ilə erməni separatçılar arasında çox sıx əlaqələr var. Danışanda deyirlər Fələstində <coughs> ermənləri dəstəkləyib? Yox. Amma Fələstində bir çox siyasi təşkilatlar Ermənistan'a və Ermənistanın işğalına açıq dəstək veriblər. İkincisi, Qarabağ müharibəsində Fələstinlə Ərəblər vuruşublar, vuruşublar. Kimlər vuruşub? Fələstin e, yaradığı terror təşkilat fərəsində yaranmışdı daha doğrusu, müxtəlif dövlətlərin yaratdığı terror təşkilatlarının sıralarında olmuş Ərəblər müxtəlif adlarla gəlib orada vuruşublar. Onların biri Fələstin terror təşkilatının nümayəndələrindən biri Montemelkan yan idi. O öldürüldü. Çünki o əslən Beyrutlu idi və özünlə bir yerdə 19 adam gətirmişdir. Həmin 19 adam Ə, cəfə vaxtında yadınızdadım sələbçilər dəstəsi vardı. Bizim Gəncə var. Ermənistanda El elə yox, bir təşkilat yox, var. Yox, batalyon öldürüldü, təşkilatdır. Yox, o adından Gəncəli uşaqlar, Allah hamısına qəni qəlin rəhmət eləsin. Ki, zaten yeri cənnətdir olar. Şəhid oldular və o sələbçilər, qara sələbçilər adlandan batalyonu məhv elədillər bütün yükü. Bir nəfər sağ çıxmadı. Ermənlərlə Fələstinlər Fələstində bəzi təşkilatlardan adını çəkmə, birgə planlarından biri Laçın, Kəlbəcər rayonlarında o vaxtki Qırmızı Kürdistan adlı bir FMR bir struktur var. Onun bərpası və ordan ermənlərin köçürülməsi və ərəblərin köçürülməsi nəzərdə tutmuş. Bu faktdır. Elə indiyə kimi e, Zabuq kəndində bələdiyyə yeddından arası bələdiyyə başçısı Beyrut ermənilisi idi. Onun da anası ərəb idi. Yəni bu faktdır. Bunu biz dana bilmərik. O çıxmayacağıq deyir. Adını da dəyişib İranc bir Aqavun adı qoymuşdular. Bax bu məsələ budur. Amma məsələ biz hami əhtarışında olmamalıyıq. Bizim hamiə ehtiyacımız yoxdur. Bizim bax siz deyirsiniz İsrail ilə Türk arasında seçim etməli. İsrail heç vaxt imkan verməz ki, nə də Türkiyə imkan verməz ki, belə bir seçim olsun. İllər boyu bizim İsraildə səfərimiz olmayıb. İsrail bunu anlayışla qarşılayıb və həmişə hər yerdə deyib ki, biz başa düşürük. İslam əməkdaşlıq təşkilatında, Ərəb ölkələrliyi, İslamon ölkələr liqasında digər adı üzsüz biz göz yumlu baxırıq. Amma Hansı ölkənin səfiri yoxdur? İsrail onları səfir həmişə tənqid edir ki, niyə səfirlik açmırsınız? Səfirlik bizim keçən il fəaliyyətə başladı. Amma buna görə İsrail heç vaq bizə ittiham real sürməyib. İsrail gözəl bilir ki, Azərbaycanın Türk elə münasibətləri nədir? İsrailə münasibətlərində və Şimon Pereslə cənab Ərdoğan arasında olan forumda, Davos forumunda. Ondan sonra münasibətlərin gərginliyi aradan qaldırmasında Azərbaycanın müstəsna rolu olub. Pənahbay deyir ki, biz cənab e, Yaxın Şərq məsələlərində tərəf tut, tutmasaq uduzarıq, razıyam, amma Azərbaycan heç vaxt laqeyd olmayıb. Birincisi NATO və Rusiya rəhbərliyi arasında, komandanlıqlar arasında Bakıda 3 dəfə görüş olub. İkincisi media açıq Biri tam qapalı və gizli görür. Suriya məsələsində Beşər Əsəd ilə cənab Ərdoğan arasında vasitəçiliyi Azərbaycan edib. Bunu suriyalılar həmişə deyiblər. Və Suriya'nın Azərbaycandakı səfəri, həmçinin Fələstindəki səfəri bizə həmişə minnətdarlardı ki, biz Suriyanı tamamilə məhv olmuruqdan qormuş ölkə.